Memnun olurdum. Ama indi hiçbirisi bu Hamsın ben tanıyırım. O elbisin canlarında. Hamsın tanıyırım. Hamsın'a çörek vermiş abi. Kim bilmir ben bilirim de. Düzledim. Allah razı olsun ha. Dostlar bugün gene dostumun yanına gelmişim. Biladinin yanına gelmişim. Biladi kardeşimin. Der ki, der sen bana sənət öyrətmisən. Sen bana sənətin sirlərini başa salmısan. Çay der ürəyimi boşaldı be. Allah haqqı. Dünən lider televiziyası məni çəkir. Deyir sənin tələbələrindən filanlan. Dördüncü gün verməlidirlər. Dedim mənim ən yaxın həm dostum olub, uşaqlıq dostum. Həm də onun dayısı da saat-saat işləyirdi. Dayısından da öyrəndiyini öyrənib, məndən də öyrəndiyini öyrənib. Hətta mənim dostlarım, sizə bir şey bildirmək istəyirəm ki, bax, bir daha da özü deyir ki, ya usta, sən bizi öyrədmisən. Bax, tərsinə işləyən saatı düzəltməyə bizi öyrədmisən, sən öyrədmisən. Bax, öyrənmişəm, mən bu qardaşım, dostum da çertoju vermişəm, o xodunal radio. Radio xodunal, radiodur o. Televizirdir, radio. O xodunal bir dəqiqə. Bax, saniyə dalaşdır, əqrəb qabağa. Mənim bu vidadi dostum da onu yığıb. Orada hamısı dalaşdır. Hamısı dalaşdır, baxın. Bax, burada da 9-u o tərəfə atıb, 3-ü o tərəfə atıb. Həmən bu, birinci dəfə, ilk dəfə mən belə saat yazmışam. Saniyə gerişdir, əqrəblər də gerişdir. Amma 9-dan 3-ün, 6-ın yerini dəyişmişəm. Yəni, həmən variantı bizim bu vidadiyə başa salmışam. O da eləyib, baxın. Qəşəy, saniyə geri. İndi artıq çox ustalarda var bu çertoji ki, vermişəm. Bax, həmən vidadi dostum da bunu təsdiq eləyə bilər. Bəli, bəli. Bu Hacı müəllim bizi çox öyrədib. Mən heç vaxt onu inkar eləmərəm. Nə varsa bütün bu sənətin çox sirlərini ondan öyrənmişik biz. Hətta sağ olsun. Qohumlarıma da öyrədmişəm. Qohumlarına da öyrədib. Deyə ürəyi boşaldı. Amma elələri var, onun qədrini bilmir. Amma mən 40 ildir onunla dostum. Həmişə də ona təşəkkür edirəm ki, mənə bu sənəti öyrədib. Sənətin sirlərini. Sirlərini öyrədib. Bəli, bəli. Allah canını sağ eləsin Vidadi. Çox sağ ol. Vidadinin bax bu da oğludur, davamçısıdır. Allah canını sağ eləsin. Yəni tanıyın. Bax bu Vidadinin emalaq tanısıdır. Hörmətli cəmaat dostlar, siz hərdən deyərsiniz ki, bu Vidadini niyə reklam eləyir? Reklam eləmirəm. Sadəcə mən Sumqayıtda olduğuma, hərdən gəlirəm, axsaqqaldır. Onunla dostluq, 40 ildir dostluq, gəlirik, görüşürük, gəlirik və onun emalatxanasını da çəkirəm, xoşum gəlir. Bəziləri mənə yazır ki, sən nə yaxşı insansan, vidadi saatsacı haqqında yaxşı fikirlər mən söyləyirəm. Deyirəm, olanı gərək deyəsən, baxın emalatxanasına. Bax, Şərq Bazarın düz yanında vidadi, bax, belə bir saatsacı emalatxanası var. Gözəl insan, gözəl ata. Gözəl valideyindir və mənim uşaqlıq dostumdur. Onun rəhmətli anasını da mən tanıyırdım, qonşumuz olub, babasını da tanıyırdım, dayısı Akifi də tanıyırdım. Allah hamısına qəni-qəni rəhmət eləsin. Hörmətli dostlar, indi də mənim üzümü görün. Baxın, mənim üzümü də görün. Hə, Ramin məni çəkdi, tut mənim bir yaxşı çək. Hə, elə mənim dostumla mənim şəkilimi çək. Öpürəm səni, çəkirəm. Öpürəm bir dadi, Allah səni var eləsin. Allah səni balaların üstünə əkdi eləməsin. Allah səni canını sağ eləsin.